Xüsusi karantin rejiminin qaydalarına uyğun olarak bugündən etibarən həyata əhəmiyyət kəsb edən fəaliyyət növləri, o cümlədən apteklər və ərzaq mağazaları istisna olmaqla digər fəaliyyət növləri üzrə yerində xidmət dayandırılır. Yerində xidmət dayandırılan sahələrdən biri də restoranlardır. Son günlərdə COVID-19 virusuna yüksək yoluxma dinamikası qeydə alındığından xüsusi karantin rejiminin müddəti uzadılıb. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına uyğun olaraq bugündən etibarən 28 dekabr tarixinə də şənbə və bazar günləri Azərbaycanda kafe, restoran və digər yaşayış obyektlərində yerində xidmət dayandırılıb. Biz də bu məqsədlə paytaxt ərazisində fəaliyyət göstərən bir neçə restorana baş çəkdik. Restoran sahibləri bildirdilər ki, karantin qaydalarına uyğun olaraq yerində xidmət dayandırılsa da, müştərilərə onlayn xidmət göstərilir. Hal-hazırda bizdə karantin qaydalarına uyğun olaraq yerində xidmət göstərilmir, ancaq onlayn şəkildə xidmət göstəririk, sifarişləri çatdırırıq. Hal-hazırda restoran işləmir, fəaliyyət göstərmir, qaydalara uyğun olaraq ancaq çatdırılmaya yerində xidmət göstərilmir. Online sifarişler olur, kuryerler xidmət göstərir, kuryerlere təqdim olunur və ancaq çatdırılmaya işləyir. Daxili İşlər Nazirliyinin əməkdaşı Elşad Hacıyev bildirdi ki, açıq yerlərlə yanaşı, qapalı yerlərdə də əhalinin tibbi maskadan istifadəsi və sosial məsafənin gözlənilməsi ilə bağlı nəzarət profilaktik tədbirlər Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən mütəmadi olaraq həyata keçirilir. Nazirlər Kabinetinin qərarına uyğun olaraq yerində xidmət dayandırılıb və onlayn qaydada bilirsiniz xidmətə icazə verilir. Yəni burada da yenə də qaydalar, yenə sosial məsafə, maska istifadə olunması zəruridir və polis və daxili qoşunların, hərbi qulluqçuları bütün hər yerdə, ərazi üzrə dislokasiya yerlərində bu xidməti təşkil edirlər ki, orada qaydalara əməl olunsun və qaydalara əməl etməyən şəxslər barəsində fiziki şəxslər, yəni adi vətəndaşlar 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 400 manat miqdarında cərimə olunurlar. COVID-19 virusu ilə bağlı mübarizədə mövcud karantin qaydalarının tələblərinə ciddi riayət etsək, qapalı və açıq məkanlarda sosial məsafəyə əməl etsək, təkcə cərimədən yox, eləcə də öz sağlamlığımızı koronavirusdan qorumuş olarıq.